Salam, hər vaxtınız xeyirli olsun. Biz də sizi və bizi izləyən bütün tamaşaçılarımızı mədəniyyət paytaxtımız olan Şuşa şəhərindən salamlayırıq. Bugün Şuşaya daha bir səfər gerçəkləşir. Qeyd edim ki, bugün həm də vətən müharibəmizin, 2020-ci ildə başlayan vətən müharibəsinin 4-cü günüdür və bu günü də biz anırıq. Çünki cəbhədə qızğın döyüşlər gedirdi, torpaqlarımız işğaldan azad olunurdu, həm də igid Azərbaycan oğulları bu yolda öz canlarını qurban verirdilər. Və bugün Şuşada baş tutan səfər dini qurumlarla iş üzrə Dövlət Komitəsinin təşkilatçı dəstəyi ilədir. Bir azdan Şuşaya gələn icma nümayəndələr səfər edəcəklər. Burada Rus Pravoslav kilsəsinin dağ yəhudiləri, Avropa yəhudiləri, katolik kilsəsinin və Krişnadan olan icmaların nümayəndələri bura səfərə gələcəklər və səfər proqramı haqqında ümumi qısa bir məlumat vermək istəyirəm. Bura gələn qonaqlar Şuşada olan, daha doğrusu işğal dönəmində dağıdılmış dini abidələrimizin vəziyyəti ilə tanış olacaqlar. Və yuxarı Gövhərağa məscidində, həmçinin məndən solda yerləşən Qazancı kilsəsində olacaqlar ki, hər iki dini abidədə təmir bərpa işləri aparılır. Bildirim ki, Qazancı kilsəsi ümumiyyətlə tarixi mənbələrə əsasən ilk yəni inşa formasına qaytarılacaq, restorasiya işləri aparılacaqdır. Və din adamları ümumilikdə Şuşada işğal dönəmində erməni vandalizminin izlərini gözləri ilə görmək şansı əldə edəcəklər. Belə ki, işğal dönəmində Şuşanın tarixi dini abidələrlə yanaşı, ümumiyyətlə Şuşa şəhəri demək olar ki, tamamilə dağıdılıbdır, bunun şahidi olacaqlar. Və bugün, bayaq da qeyd etdiyim kimi, müharibənin 4-cü günü andığımız gün məhz din adamları vətən müharibəsində canlarını vətənə qurban vermiş igid Azərbaycan oğlanlarının ruhlarına dua edəcəklər və xalqımız, dövlətimiz üçün bir daha müharibə olmamasını yaradandan diləyəcəklər. Və qarşıdakı xəbər saatında gələn qonaqlarla biz də görüşəcəyik, onların fikirlərini öyrənib siz tamaşaçılara çatdırmağa çalışacağıq. Bizdən hələlik bu qədər.